Human Rights Watch Beynəlxalq İnsan Haqları Təşkilatı Avropa Birliyini Azərbaycanda siyasi məhbus probleminin həlli üçün İlham Əliyev hakimiyyətinə təzyiqləri gücləndirməyə çağırır. Human Rights Watch təmsilçisi Katerin Pliashvili təşkilatın rəsmi saytında yazır ki, Azərbaycan iqtidarı may ayında imzalanan əfv sərəncamı ilə bağlı qabaqcadan böyük vədlər verib. Amma vədinə əməl etməyə. Siyasi məhbusların mütləq əksəriyyəti həbsə saxlanılıb. Azərbaycanda böyük ümid bəslənən əf fərmanı gözləntiləri doğrulmadı. Prezident İlham Əliyev mayın 24-də imzaladığı fərmanla 634 məhkum əf etdi. Ancaq onların yalnız 12-si yerli hüquq müdafiəçilərinin siyasi məhbus kimi tanıdığı şəxslər idi. Azərbaycan rəsmiləri bu gözlənilən fərmandan aylarla istifadə edərək insan haqları ilə bağlı tənqidləri önləməyə çalışıblar. Böyük sonuçlar vəd olunub. Ancaq bu baş vermədi. Hələ də qanunsuz həbs olunmuş fəallar dəmir barmaqlıqlar arasında saxlanılırlar. Avropa Birliyi onların dərhal azadlığa buraxılmasını tələb edir.